Hər vaxtdan xoş gəlir dəyərli kanal izləyicilərimiz. Masazır qəsəbəsində hal-hazırda. Masazır qəsəbəsində Shop Marketin arxa istiqamətində Qum bazarı adlanan bir ərazidə, marşruta yaxın bir yerdə 569 nömrəli marşrut olan yerdə tam sənədlidir, yəni çıxarışımız olan belə 2 mərtəbəli 3 otaqlı həyət evi təqdim edəcəm sizlərə. Həyətinə bir maşın rahat şəkildə keçə biləcək. Qabaq tərəfi yol tərəfi asfalddır. Qaz, su, işıq var, kanalizasiya var. Biz də bizdə giriş hissədir. İkinci mərtəbə qalan tutancandır. Dəhlizin bu hissəsində mətbəx üçün yer nəzərdə tutulub. Döşəməsi granitdir. Tam axıra qədər istipoldu, yəni döşəmə istidi. Həydi bir daha bu hissədən göstərim. Rahat şəkildə geniş həyəti var. Keyfiyyətli tikilmiş evdə nəsasodur evin. Bax bu birinci mərtəbəsi, ikinci mərtəbə arası bu gördüyünüz tavan hissə betondur, monolit betondur. Aşağıda bizdə pilləkənin altında boş bir ərasi var kombi qoyma fəzalı hissəsi yeri var və əlavə boş əşyalar yığmaq üçün ərazisi var. Bu hissələri daha göstərəm. Təmiri yeni, təmirdən sonra yaşayış olunur. Bir ədəd ev qalıb, bir ədəddir. Qiymət dəki 43.000 manatdır. 43.000 manata təklif olunur. Alacağı yerində endirə biləcək. Sənədlərimizdə də təsdiq olunur ki, tam qaydasında çıxarışımız var. Qanununa tam uyğun satılacaq. Evə də alandan sonra dərhal evə köçmək də mümkündür, qeydəsə düşmək də mümkündür. Burada bizdə belə bir otaqdır. Yataq otağı üçün nəzərdə tutulmuş bir hissəsidir. Burada da döşəmə qraytdan altı istifadə oldu. Evin bu pəncərəsi açıqdır. Həyət bu hissə yoldur. Yəni orada gələcək heç bir şey tikilməyəcək. Həmçinin pəncərələr şıxdır. Birinci mərtəbəyə aid olan səhifə baxdıq. O bu isə mətbəxdir. O sıda yataq otağı, hamam otağı və qalxan yuxarı mərtəbədə olan yataq otaqlarını sizə təqdim edim. Evimiz qanun 3 otaqlı. Hal-hazırda 2-ci mərtəbədəyik. Burada bizdə böyük bir, -bir qonaq otağıdır. Böyük həcmdədir. Müştəri alandan sonra hər hansı bir dəyişikliyi öz zövqünə uyğun edə bilər. Heç bir problem yoxdur. Yəni istəyisə aşağıda qonaq otağa yaradılan bu hissəni yataq otağına çevirə bilər. Oturduğumuz döşəmə lamineatlı laminatın plamin altında monolit beton keyfiyyətli tikilib. Yuxarıda kombi xətləri hər otağa ayrı-ayrılıqda çəkilib, qoyulub. Yuxarıda bizim sonuncu baxacağımız yer belə bir yataq otağıdır. Böy pəncərəyənləndi. Evin qiyməti bütün əşyalar üçün deyim 43.000 manatdır. Nağd satılır, kreditlə bizdə həyət evləri olmur. Alıcı bir daha yerində baxandan sonra endirim olacaq. Telefonda endirimlə bağlı məlumat almaqdan çəkməz. Əfsəhəbəci endimə bağlı məlumatı verəcək. Instagram və YouTube kanalımıza da abunə olmağı unutmayın.